Bugün UEFA Çempionlar Ligasında 4-də 1 final mərhələsinə yekun vurulacaq. Günlə maraqla gözlənilən görüşü İngiltərədə baş tutacaq. Londonda keçirilmiş ilk maçda Tottenham'a 0-1 hesabı ilə uduzmuş Manchester City doğma azarkeşlər önündə məğlubiyyətin əvəzini çıxmağa çalışacaq. Şəhərlər yarım finala vəsiqə qazanmaq üçün azı 2 top vurmalıdır. Meydan sahiblərinin 1-0 hesablı qələbəsi qarşılaşmanı əlavə vaxta aparacaq. Manchester City-də qapıçı Claudio Bravo'nun oyunu buraxacağı dəqiqdir. Fernandinho və Alexander Zinchenko'nun iştirakı sual altındadır. London təmsilçisində itkilər daha çoxdur. Erik Dier, Sergio Rio, Erik Lamela və komandanın əsas hücumçusu Harry Kane meydana çıxa bilməyəcək. Harry Winks və Dele Alli'nin oynayıb oynamayacağı dəqiqləşməyib. Qarşılaşmanı Türkiyədən olan hakim Cüneyt Çakır idarə edəcək. İngiltərənin daha bir təmsilçisi Liverpool isə Porto'nun qonağı olacaq. Çempionlar Ligasının son finalçısı ilk maçda 2-0 hesablı qələbə qazanmaqla əlavə üstünlük əldə edib. Porto'nun cavab maçında bunun əvəzini çıxa biləcəyi o qədər də inandırıcı deyil. Meydan sahiblərində yalnız Jesus Corona'nın maçda iştirakı sual altındadır. Merseysidlərdə isə Alex Oxlade-Chamberlain və Ryan Brewster zədəyə görə oyunu buraxacaq. Joe Gomez'in durumuna hələ ki aydınlıq gəlməyib. Oyuna Danny McGill'in başçılıq etdiyi hakimlər briqadası təyinat alıb.